Bakıda hemofiliyalı, leukemiyalı, sosial təminatı zəif olan və tək valideynli uşaqlar üçün xeyriyyə tədbiri və konsert təşkil olunub. Məqsəd azyaşlıların sosial bacarıqlarını inkişaf etdirmək, onların təhsilə marağını artırmaqdır. Azərbaycanda ilk dəfə olaraq hemofiliya, leukemiya xəstəliklərindən əziyyət çəkən uşaqlar üçün ödənişsiz tədris kursları təşkil olunub. Bu kurslarda uşaqlara rəsm, rəqs, rus dili, ingilis dili kimi fənlər tədris olunacaq. Aşağı yaş qrupları da var, məktəbli yaş qrupu da var, məktəbə qədər qruplar da var. Bizə bu işdə defektologla kömək eləyəcək ki, defektoloji, logopedik qüsurları olan uşaqlarla işləyəcək. Həftənin bazar günləri onlar üçün pulsuz konsultasiyalar olacaq, keçiriləcək. Ölkədə 1500-dən çox vətəndaş hemofiliya xəstəliyindən əziyyət çəkir ki, onların da 50-55% uşaqlardır. Qan laxtalanması ilə xarakterizə olunan bu xəstəliyin müalicə mərkəzləri də çox deyil. Azərbaycan hökuməti bizim uşaqlara çox bahalı olan dərman preparatlarının alınması üçün küllü miqdarda vəsait xərcləyir. Və bu dərman preparatlarının hesabına artıq uşaqlar sağlam həyat tərzi sürürlər. Neçə yaşın var? 6. Bax, sizə burada kurslar keçəcəklər də. O kurslarda ən çox nə istəyirsən sənə öyrətsinlər müəllimlər? Rus dilindən, günəş bir də nəkiş. İngilis dilini bilirsən? İngilis dilini yox. Hobi nədir məsəl üçün? İstəyirsən, bax, burada rəqs keçirlər, başqa sahələrə maraqlar var, idman. Ən çox hansınadır maraqın? İdman. Layihə 3-14 yaş arası uşaqları əhatə edir. Ayşə İsazadə, Elvin Hacəliyev, Bakı.